Ermeniperest mövqe ilə seçilən New Jersey senatoru Robert Menendez əlavə olaraq rüşvət almaqda və Qətərə işləməkdə ittiham olunub. Bu barədə New York'un Cənub Dairəsi Məhkəməsinin məlumat bazasında dərc olunan sənədlərdə deyilir. Qeyd olunub ki, senator rüşvət kimi qiymətli əşyaları, pulları, Formula 1 dünya çempionatına biletləri və dəyəri 10.000 dollardan 24.000 dollara qədər olan saatları rüşvət kimi qəbul edib. Bunun üçün Menendez Qətər hökumətinin xeyrinə olan tədbirləri görməli olub.